Qrupu Esvira və Nübar Mehizadə bacıları. Təşəkkürlər gözəl canlı ifalar üçün və bu dəqiqədə elə mahnılar oxudunuz ki, elə bizim tamaşaçılarımız olsun. Getdiyiniz toylarda da çox sevilir o mahnılar. Elə o mahnıları eşidən, ritmi eşidən durub oynayır. Hə, Cavad? Cavad təsdiqləyir. Cavad çünki ritmi vuranlardandır, Cavadla Ramin. Hə, həyatı rəqs istəyir tamaşaçılar. Yoxsa planlar başqadır? Planlar başqadırsa, sizin planla. Plan, tamaşaçılar, şəxsən deyim ki, Azərbaycanımızın bir çox rayonlarından sizə salamlar var. Biləsivardan Atəşli səni dəstəkləyən dost, tanış, qohum, əqraba hamısı baxır. Çox sağ olsunlar.